Hörmətli YouTube kanalı izləyiciləri, Qəsr MTK'da Masazırda yol kənarında yeni iki otaqlı evimiz satışa çıxmışdı. Bu evin koluna daxil olub, 62 kvadratdır. Burada qardrob yığmaq üçün uyğun yer, qramofon, işıq yeri. Sol tərəfimizdə gördüyünüz sanuzel boşluğudur. Çox büyük sanuzeldir. Boşaldır, genişdir. Hal-hazırda şey olmadığına görə tam çəkişi verə bilmirik. Bu mətbəxidir və mətbəxindən balkon var. 14 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Pəncərələr yola baxır və Duz gölünə baxır pəncərələr, panoraması. Bu mətbəxidir geniş. Bu böyük poldu, isti poldu. Bu uşaq otağıdır. Bu da qonaq otağıdır. Qiyməti 57 min manatdır.